Ətrafımızda kifayət qədər insan var ki, ildə bir neçə dəfə səhhətində problemlər yaşanır. Ya soyuq dəymədən şikayətlənir, ya ümumi zəiflikdən, ya da ki, normal həyat tərzini davam etdirməyə mani olan yorğunluqdan. Mütəxəssislər bildirir ki, bu hallar daha çox immun sistemi zəif olanlarda tez-tez rast gəlinir. Bəs immun sistemimizin zəifləməsinə nə səbəb olur? İmmun sistemini zəiflədən amillər dedikdə burada bir çox nüanslar nəzərdə tutulur. Onlara həm yuxusuzluq, həm stres faktoru daxildir ki, bu kimi hallar bilavasitə hormonal balansa təsir edir və immun sisteminin komponentlərinin azalmasına gətirib çıxarır ki, bu da nəticədə orqanizmin immun cavab reaksiyasını gecikdirir. Buna görə də həm yuxu rejimimizə diqqət etməliyik, həm də stresdən uzaq durmalıyıq. Digər tərəfdən qidalanma ilə bağlı tək tərkibli qidalanma da immun sisteminin zəifləməsinə gətirib çıxarır. Mütəxəssislərin sözlərinə görə günlük qida rasionumuzda ət məhsullarını da bol etməliyik. Həftənin bir günü qırmızı ət tükədiriksə, növbəti günlər quş və ya balıq əti, müxtəlif meyvə və tərəvəzlər, paxlalı və taxıllı bitkilərlə qida rasionumuzu zəngin etməliyik. Alkoqollu içkilərin istifadəsi, bilirsiniz, bu tövsiyə olunan hal deyil. Çünki alkoqol özü də karbohidrat, yəni şəkər tərkiblidir və bu da orqanizmin zəifləməsinə gətirib çıxarır. Tütün istehlakını tövsiyə etmirik, siqaret və digər tütünlü məmulların istehlakını tövsiyə etmirik. Az hərəkətli həyat tərzi də immun sisteminin zəifləməsinə gətirib çıxarır. Bu kimi faktorlardan əlavə bir də daimi olaraq xroniki yorğunluq, xroniki xəstəliklərdən əziyyət çəkmə də təbii ki, immun sisteminin zəifləməsinə gətirib çıxaran amillərdən biridir. İmmun sistemimizə birbaşa təsir edən amillərdən biri də sağlam olmayan süni qidalardır. İmmun sistemini zəiflədən amillərə bir də fast foodlar, ayaqüstü qidalar, atıştırmalıqlar da daxildir və yaxud da marketlərdə uzun müddət qalmaq üçün, rəf ömrünü uzatmaq üçün tərkibinə müxtəlif qatqılar vurulan maddələr. Bu dövrdə, ələxsus belə bir pandemiya dövründə həmin məhsulların istehlakını tövsiyə etmirik. Müxtəlif rəngli içkilərin, şirin içkilərdən söhbət gedir. Digər tərəfdən həmin bu suxari, çips və digər hazır, istehlakı hazır və junk food dediyimiz qidaların istehlakını tövsiyə etmirik. İmmuniteti zəif olan insanlar pandemiya dövründə daha ehtiyatlı davranmalıdır. Mütəxəssislərin tövsiyələrinə ciddi şəkildə əməl etməli, ziyanlı vərdişlərdən uzaq durmalı və immunitetlərini möhkəmləndirmək üçün mütləq həkim dəstəyindən yararlanmalıdır. Ülviyə Qarayeva, Yunis Əhmədli, ATV Səhər.